Bununla da Almaniyada sollaşmaq ərəfəsindədir. Almaniya özünün xarici siyasətində həmişə 5-ci e, kolon taktikasından e, fəal olaraq istifadə edir. 5-ci kolon e, bu barədə 5-ci kolon nə deməkdir? 5-ci kolon İspanca Quinta Columna 1936-1939-cu illərdə İspaniyada baş verən vətəndaş müharibəsində general Franko'nun casuslar qrupunun adıdır. Geniş mənada düşmənin istənilən məxfi casusu, təxribatçılar, sabotajçılar, casuslar, təhrikçilər, terrorçular və təsir agentləri deməkdir. 5-ci kolon termininin müəllifi vətəndaş müharibəsində frankistlər ordusuna komandanlıq edən general Emilio Mola-ya Moladır. O Madridə hücum edərkən 1936-cı il oktyabrın əvvəlində radio ilə İspaniya paytaxtının sakinlərinə müraciət edərək bildirmişdir ki, sərancamında olan 4 hərbi kolonundan başqa Madridin özündə 5-ci kolon ha maliyyədir ki, bu da həllici məqamda arxa cəfpədən zərbə endirə bilər. 5-ci kolon çaxınaşma toxumu səpirdi. Sabotajla, casusluq və təxribatla məşğul olurdu. Eyni zamanda 1939-1945-ci illər, II Dünya Müharibəsi zamanı ölkələri zəbt etməkdə Alman faşistlərinə yardım göstərən müxtəlif ölkələrdəki nasis agenturası məhz 5-ci kolon adlanırdı. Amma Almaniya yalnız II Dünya Müharibəsində deyil, I Dünya Müharibəsində də 5-ci kolondan səmərəli istifadə etmişdi. Alman hökuməti 1917-ci ildə Rusiyanın I Dünya Müharibəsində məğlub olması üçün Rusiyada bolşevik inqilabını maliyyələşdirirdi. Artıq Rusiyalı tarixçilərin də e, sənədlərlə sübut edilib ki, o zamankı Almaniya hökuməti Lenini e, pulla indi buna grant deyirlər və zirehli qatarla təmir edərək e, Rusiyaya yollayır ki, bura e, burada bolşevik inqilabının həyata keçirərək Rusiyanı içərədən dağıtsın və Rusiyanın müharibədən çıxmasına e, nəticəsində Almaniyanın qalib gəlməsinə səbəb olsun. Belə də oldu. Lenin Almaniyanın qrantı və zirehli qatarı hesabına Peterburqa gəlib zirehli qatarın üstündə məşhur 14 aprel tezisləri ilə çıxış etdi. Rusiya dağıldı və nəticə Almaniyanın Şərq cəbhəsində nəticə ondan ibarət oldu ki, Almaniyanın şərq cəbhəsində əlqı ola açıldı. Hələ qədim zamanlardan dövlətlər bir-biri ilə iqtisadi və siyasi maraqlar uğrunda mübarizədə daxili qüvvələrdən bir-biri digərinə qarşı mübarizədə istifadə ediblər. Məsələn, Ərəblər Babəkə qalib gələ bilməyəndə daxildə Səhəl ibn Sumbatdan istifadə etdilər. Almaniya 2-ci Dünya Müharibəsi zamanı başqa ölkələri işğal etmək üçün 5-ci kolonlardan istifadə taktikasını geniş tətbiq edirdi. Məsələn 30-cu illərin ortalarında Hollandiyada Anton Mussertin rəhbərliyi etdiyi hərəkət Almaniya işxalına kömək etdi və öz partiyası ilə Hitler Almaniyasının xidmətində durdu. Belçikada Léon Degrelle Almaniyanın Belçikanı işğal etməsinin tərəfdarı idi və işğalçı ilə əməltdaşlıq edirdi. Britaniyada Sir Oswald Mosley və Fransa da Colonel de La Rocq və Petit öz ölkələrində 5-ci kolonlara rəhbərlik edirdilər. 5-ci kolonlardan istifadə Almaniya tarixinin ən müxtəlif dövrlərində ən populyar metodlardan olub. Onlardan ən iri miqyaslısı Almaniya xüsusi xidmətlərinin 1917-ci il Rusiya bolşevik inqilabını maliyyələşdirməsi, bolşeviklərə qrant verməsi və inqilabı həyata keçirməsi xəttidir. Bu günün mahiyyətini, bu günün mahiyyətini anlamaq üçün e, tarixdən dərs götürmək və onu nəzərə almaq e, çox vacibdir. Avstriyanın paytaxtı Viyana'da yaşayan və elmi dairələrdə məşhur olan tarixçi alim doktor Elizabet Herisch onu çox təəccübləndirmiş arxiv sənədlərinə əsasında Parvusun gizli işi və pulla alınmış inqilab adlı kitabını Almaniyada nəşr etdirib. Doktor Elizabeth Herish araşdırmaları nəticəsində belə bir nəticəyə gəlib ki, inqilabların arxasında mütləq hansısa xarici qüvvələr dayanır və başqa qüvvələri dağıdıcılıq istiqamətində yönəldir, özləri isə pərdə arxasında qalarlar. Bu fikir doktor Heresi axtarışlara sövq gedir və nəticədə o Almaniya Xarici İşlər Nazirliyinin arxivində Almaniya Xarici İşlər Nazirliyinin diplomatları ilə Danimarka, İsveçrə və İsveç kimi o zamankı neytral ölkələrin səfərləri ilə gizli yazışmaları əldə edir. Bu sənədlərdə Rusiyada sistemli şəkildə inqilabə hazırlıqlar haqqında sübutlar vardı. Onların arasında memorandum tipli Rusiyada inqilabə hazırlıq planı da var. Bu planın əsl adı İsrail Lazareviç Gelfman olan Andrey Parvus adlı əvvəllər Rusiyada, daha sonra İsvisrədə yaşamış bir solçu hazırlamışdı. Sənəddə 1915-ci ilin martın 15-i tarixi qoyulub. Plan 20 səhifədən artıq idi. Planda Parvus Rusiyanı necə, hansı yollarla Almaniya ilə müharibə vəziyyətindən çıxarmaq və məğlub vəziyyətinə salmaq haqqında ətraflı qeydlər etmişdi. Onun əsas tezisi belə idi. Sitat: Yalnız separatçıların və inqilabı təşviq edicilərin birgə səyi ilə arzu olunan nəticəyə gəlib çıxmaq olar. Sitatın sonu. Parvus bu planla Almaniya Xarici İşlər Nazirliyinə gedir. Onun planından bəzi müddəalar: Çörək, azadlıq və sülh şüarları altında Ümum-Rusiya tətilərinə başlamaq. Rusiyanın aparıcı sosial-demokratlarının İsveçrədə keçiriləcək konqresinə hazırlıq görülməsi. Bu konqresdə vahid mövqe müəyyənləşdirmək. Hökumətin devrilməsi və tezliklə sülh şüarının dəstəklənməsi. Xarizdə və ölkə daxilində partiya qəzetlərinə maliyyə və təşkilatı dəstək verilməsi. Onlar hər yerdə hakimiyyətin əleyhinə fikir formalaşdırmalıdılar. İnqilabçı məhbusların həbsxanadan çıxarılması və onların Petroqrada aparılması. Ukrayna, Finlandiya və Qafqazda milliyyətlərarası münaqişələri qızışdırmaq və s. Bundan başqa partlayışlar, silahlı isyan və terror aktları da plana daxil idi. Parvus Almaniya hökumətini inandırır ki, Rusiyanın daxilində belə bir inqilabı xaos yaradılarsa, çar məcbur olacaq ki, hakimiyyətdən imtina etsin və onun yerini tutan hökumət müharibədən çıxaraq Almaniyanın istədiyi sazişi imzalayacaq. Bütün bunlar üçün Parvus Alman hökumətindən 5 milyon marka pul istəyir. Alman hökuməti dərhal razılıq verir. Artıq 2 gündən sonra martın 17-sində Almaniya Xarici İşlər Nazirliyinin dövlət katibi Yaqov dövlət xəzinədarlığına aşağıdakı məzmunda Telegram göndərir. Rusiyada inqilabı təbliğatı dəstəkləmək üçün 2 milyon marka tələb olunur. 2 gündən sonra xəzinədarlıqdan müsbət cavab gəlir. Bu avans idi. Parvus bu 2 milyondan 1 milyonu dərhal alır və onları Kopenhagəndəki hesaba köçürür. Pulun böyük hissəsini o xaricdə və Rusiyanın daxilində hakimiyyətə qarşı aqressiv mövqenin formalaşdırılması üçün kütləvi informasiya vasitələrinin yaradılmasına və işinə xərcləyir. Ancaq Parvusun iddia etdiyi kimi Rusiyada inqilab 1916-cı ildə baş vermədi və Almaniya hökumətinin ona inama azaltdı. Almaniyada belə bir fikir yarandı ki, Parvus onları aldadır. Ancaq Parvus var gücü ilə çalışır və inamı bərpa edə bilir. Bununla belə əvvəllər inqilabə xərcləmək üçün nəzərdə tutulan 5 milyon marka 100 milyon markaya qədər artır. Parvus öz planını həyata keçirmək üçün Rusiyadakı siyasi qüvvələrin arasında axtarışa başlayır və Leninin üzərində dayanır. Ona görə ki, heç bir prinsipi olmayan Lenin hər şeyə, vətəni satmağa belə hazır idi. Amma Parvusun seçimi də doğru idi. Ona görə ki, bolşeviklərdən başqa bütün solçular Rusiyanın müharibədə məğlub olmasının əleyhinə çıxdılar. Rusiya sosial-demokratları müharibəni qələbəyə də etdavam etdirmək tərəfdarı idilər. Yalnız bolşeviklər sosialist inqilabın naminə öz dövlətinin müharibədə uzudmasına razı idilər. Bu tezisi Parvus şahsən hazırlamışdı. Onun əsasını belə bir tezis təşkil edirdi. Sitat: Müharibə inqilab üçün katalizatordur. Hər kəs öz hökumətinin müharibədə uduzmasına çalışmalıdır ki, inqilabı şərait yaransın. Sitatın sonu. Lenin və bolşeviklər də Parvusun bu ideyası ilə Rusiya-Alman müharibəsində Rusiyanın məğlub olmasına və ölkədə inqilabı şəraitinin formalaşmasına xidmət edən platformanın tərəfdarı idilər. Lenin bu mövqeyini imperialist müharibəsini vətəndaş müharibəsinə çevirmək şüarı ilə elan etdi. Bu Almaniyanın istəyi idi və Almaniya Lenin maliyyələşdirilməsinə başladı. Doktor Hereshin əldə etdiyi sənədlər arasında kimə nə qədər pul verilməsi haqqında qeydlər var. Elə şərait yaradılmalı idi ki, tətil etmək işləməkdən sərfəli olsun. Məsələn, tətildə və yürüüşdə iştirak edənlərə və şuarlar səsləndirənlərə 10 rubldan 70 rubla qədər, küçədə atəş açanlara isə 120, bəzən 140 rubl pul verilirdi. Halbu ki, işdə 30 rubl maaş verirdilər. Almaniyanın qrantı hesabına Pravda qəzetinə tipoqrafiya alındı və qəzetin tirajını xeyli artırmağa nail oldular. Xarici də analoji kütləvi informasiya vasitələri strukturları yaradılırdı. Almaniyadan inqilab üçün gələn qrantlar Sibir ticarət və Petroqraddakı Rusiya-Asiya bankına göndərilirdi. Bolshevik Ganetski ilə Kozlovski bu pulları birbaşa idarə edirdilər. Sonuncu Parvusun şirkətinin hüquq məsləhətçisi idi. Pullar Almaniyanın Disconto Geselschaft bankından İsviçrədəki banka ünvanlanırdı. Bu bankın rəhbəri Lenin və Parvusu tanıyırdı və pulları onlara ötürürdü. Parvus Leninlə çoxdan tanış idi. Onlar 1905-ci il inqilabı zamanı İskra qəzetini birgə çıxarmışdılar. Ancaq Lenin hüquqşünas kimi çox ehtiyatlı tərpənər və onunla birbaşa əlaqə saxlamırdı. Onlar yalnız bir dəfə Lenin, Krupskaya ilə birlikdə İsvisrədə kirayəyə aldığı evdə görüşür və razılığa gəlirlər ki, Lenin inandırılmış adamları olan Ganetski və Radikin vasitəsilə əlaqə saxlasınlar. İnqilab üçün hər şey hazır olundan sonra Pavlus şəxsən Lenin və Krupskaya üçün Rusiyaya bilet alır. Əvvəl o yalnız Lenini Rusiyaya göndərmək niyyətində idi. Ancaq şübhə doğurmamaq üçün Almaniya hökuməti bütöv bir qatar kirayəy alır və əksər Rusiya imigranlarını, xüsusilə bolşevikləri həmin qatarlarla Rusiyaya, Petroqrada yollayır. Daha sonra bir neçə belə qatar da göndərilir. Məsələ ondadır ki, İsvitseriyadan Rusiyaya getmək üçün Almaniyanın ərasından keçmək lazımdır. Almaniya isə Rusiya ilə müharibə vəziyyətində olduğu üçün onun ərasından keçib getmək mümküncüz idi və buna xüsusi icazə verilməli idi. Lenin və komandasına Almaniya hökuməti icazə vermişdi. 1918-ci ildə Almaniya başqərargahının rəisi general Ludendorff etiraf etmişdi. Biz öz zərimizə böyük bir məsuliyyət götürərək Lenini Rusiyaya çatdırdıq. Amma bunu etmək vacib idi ki, Rusiya süqut etsin. Beləliklə Almaniya 1915-17-ci illərdə Rusiya bolşeviklərinə və Rusiyada inqilabın hazırlanmasına 100 milyon markaya qədər grant xərclədi. Nəticədə Rusiyada bolşevik inqilabı baş verdi və Rusiya süqut etdi. Ancaq Almaniyada Parvusun məruzəsə əsasında bilirdilər ki, bolşeviklərin əhalə arasında dayaqları yoxdur və Lenin hakimiyyəti möhkəm deyil. Odur ki, dərhal əlavə 10 milyon marka pul göndərilməsi haqqında qərar qəbul edilir. Daha sonra bu rəqəm 15 milyona qədər artırılır. Bu sənədlərdə 10 rəqəminin 50 ilə 15 edilməsi açıq-aydın görünür. Hakimiyyətə gələn Lenin Almaniyanın bütün arqularını yerinə yetirdi. İnqilabdan sonra Bolşevik Rusiyası 1918-ci il martın 16-sında Almaniya ilə bağladığı sülh sazişi ilə müharibədə məğlub olduğunu etiraf etdi və ikinci dərəcəli dövlətə çevrildi. Lenin şəxsən bunu tələb etdi və Parvusun başqa bir dostu Trotski onun fəal olaraq dəstəklədir.